Hörmətli Azərbaycanlılar, bu portreti görürsünüz de bu həmin bu KGB generalı Kreml oyuncağı Moskva uşağı Heydər Əliyevin oğlu İlham Əliyevdir. 20 yıldır, 25 yıldır Azərbaycanı idare edir. Atasından komünist Heydər Əliyevdən qalma hakimiyyəti ələ keçirib və bu monumentin Rumıniyanın paytaxtı Buxarestdə qoyulması üçün mərkəzdə də deyil, uzaq qıraq bir yerdə, mərkəzdən qıraq bir yerdə parka 5 milyon dollar Azərbaycanın pulunu verib İlham Əliyev, Heydər Əliyevin oğlu bu monumenti bura qoydurub. Bunu bilin ki, bununla size anlatmak istəyirəm ki, Azərbaycan xalqının pulları, malları, milyonları, var dövləti bax belə axmaq işlərə xərclənir. Və bunun hakimiyyətə gəlməsində birbaşa əli olan 35 illik hakimiyyətin ayakta durmasında həmin o bozarmış kardinal indi həbs olunmuş qoca qaltaq alçaq Ramiz Mehdiyevin əli var. Bugün Ramiz Mehdiyev dövlətə xəyanətdə günahlandırılarak ev dustaqlığına salınıb həbs olunub. Və bu Heydər Əliyevin sağ əli olub. Heydər Əliyev də bilib o kimə işləyir, hara işləyir. Rusiyaya işləyirmiş. Moskvanın əli ilə Azərbaycanda dövlət çevrilişi etmək istəyirmiş. Bax bu KGB generalı 50 il Rusiyaya, Moskvaya, KGB'ye, komünizme, Brejnev'e, ne bileyim Lenin'e, Stalin'e, Çavuşesko'ya hizmet edip. Bu Rumıniyanın bir tane de diktatörü vardı komünist, Çavuşesko. Onu 30 illik hakimiyetinden sonra arvadıyla birlikte Nikola Çavuşesko'nun arvadı Yelena Çavuşesko'yla bir günün içinde mahkemesini edip öldürdüler. Ve İlham Əliyev, eşit ki senin de ahırın, ailenin de ahırı Çavuşesko'lar kimi olacak. Bunu unutma. Bütün diktatörler kimi. Senin bak bu atana istəyirsən dünyanın her ülkesinde pamyatnik koydur, ne bileyim büst koydur, medal verdir, ne bileyim adına ne koysan koy, milli lider değilsen. Komünist gelip olup Azerbaycan Respublikasının milli lideri. Ben size söz veririm Azerbaycanlılar. Bu büstü, bu bütü ben aşırdacağım. Bunu yadınızda saklayın. Bugünü sabahı var. Söz veririm size. Bu bir gün aşacak burada. Ve Azerbaycan'da da bütün bütler Heydər Əliyevə ait, İlham Əliyevə ait, Mehriban Əliyevəyə ait ne varsa hamısı aşacak. Bununla da Azerbaycan xalqı ve məhz bununla Heydər Əliyev sülaləsinin məhvi ilə, yoxa çıxmasıyla, Azərbaycanın ilk qovulan kimi qovulmasıyla qalib gələcək və azadlığına, demokratiyasına, müstəqilliyinə əbədi olaraq qovuşacaq.